uşaqlar, əlifbanın ilk hərfi hansıdır? A. Son hərfi? Z. A səsi ilə başlayan söz deyək. Alma, ağac, avtobus. Avtobus. Sonra, Əsma sən demə. A səsi ilə söz de Əsma. Alma. Alma. Arı. Arı sözünün son səsi hansı səsdir? I. I səsi. I səsi ilə söz başlayır uşaqlar. Xeyr. Aha, bəs sözün hansı hissəsində işlənir ı səsi? Ortada, son. Afərin sizə uşaqlar, afərin. I səsi necə səsdir? Sahib yoxsa Samit? Sahib. Sahib səsdir. Hansı rənglə işarə olunur? Qırmızı. Qırmızı səslə, qırmızı rənglə. Uşaqlar, yaxın mənalı sözlər nə deyilir? Mənalı bir-birinə yaxın olmasılar, yaxın mənalılar deyilir. Bəli. Aha. Bəli, hə. Buyur, Nihal. Yox, yox. Hey. Əsma, sən yaxın mənalı söz deyil. Necə? Aferin, ucadan deyək Əsma. Uşaqlar, indi mən sözlər deyirəm. Siz baxın görək, bu sözlər yaxın mənalıdır, yoxsa əks mənalıdır? Bəli, hə? Yaxın mənalı sözdür. Aha, oturmaq, durmaq. Əks olmaz. Əks mənalı sözdür. Gecə, gündüz. Əks mənalı sözdür. Ağlamaq, gülmək. Ucadan deyək. Əks mənalı sözdür. Uca, hündür. Yaxın mənalı sözdür. Afərin sizə. Oturmaq, əyləşmək. Yaxın mənalı sözdür. Afərin uşaqlar. Uşaqlar, hansı sözlər böyük hərflə yazılır? Aha. Hansı sözlə böyük hərflə yazılır? Yalnız necə adlar? İnsan adları, sonra? Rayon adları. Rayon adları. Şəhər adları. Aha. Heyvanlara verdiyimiz ad. Heyvanlara verdiyimiz xüsusi adlar. Düzdür. Uşaqlar, biz pişiyi böyük hərflə yaza bilirik, yoxsa kiçik hərflə? Kiçik hərflə yazırıq. Bəs desəm, məstan, onu necə yazacağım? Böyük hərflə. Nə üçün, Əsma? Nə üçün məstanı böyüklə yazırıq? Çünki ucadan deyək. Çünki pişiyə verilən, aha, ucadan. Ucadan deyək, Əsma. Xüsusi addır, afərin. Pişiyə verdiyimiz xüsusi addır. Bəs uşaqlar, elə sözlər var ki, həm böyük hərflə yazılır, həm kiçik hərflə yazılır. Nümunə deyə bilərsən, Nihat, buyur. Həm böyük hərflə yazılsın, həm kiçik hərflə. Bənövşə. Aha, mən deyirəm ki, Nihat, bənövşə gözəl qızdır. Burada necə yazılacaq? Bənövşə sözü necə yazılacaq? Böyük hərflə. Bəs deyirəm ki, çəmənliklə çoxlu bənövşələr bitmişdi. Burada necə yazılır bənövşə? Kiçiklə. Nə üçün kiçiklə yazılır? Gül adıdır. Çünki çiçək adıdır, insan adı deyil. Afərin sənə. Əsma, heyca nəyə deyilir qızım? Sözlərim asanlıqla heyca. Hissələrə bölünməsinə heca deyilir. Afərin. Heca hansı səsin hesabına yaranır uşaqlar? Sait. Sait səslərin hesabına yaranır. Yəni bu nə deməkdir? Sözlər nə qədər sait səslərsa, o qədər heca var. Heca var. Afərin. Aha. Uşaqlar, üç hecalı sözlər deyək. Kəpənə. Kəpənək. Təyyarə. İndi mən sizə söz deyirəm. Baxın görək, bu neçə hecalı sözdür. Yaxşı. Telefon. Üç hecalı. Daha sonra deyirəm. Soyuducu. Üç. Dört. Qərənfil. Dört. Üç. Üç. Nihat. İki. İki. Əsma. İki. İki. Karandaş. Üç. Aferin sizə. Uşaqlar, lövhədə hecaya bölünmüş sözlər vermişəm. Siz bir-bir gəlib həmin hecaları tamamlayacaqsınız. Əsma, birinci sözümüzü sən götür, tamamla. Birinci hecanı tamamla, görək ora nə yaza bilərsən? Bəd. Yaz baxın. Nə oldu yazdığın söz? Nə oldu? Yazdığın sözü oxu. Hecanı tamamladın, oxu. Səbət. Afərin sənə. İndi isə Əsma,
Təhlil et bizə sözü. Götür markeri. S səsi necə səsdir? Sami. Aha, xəttini çək. Ucadan əsma. Necə səsdir? Ə səsi? Sait. Aha, xəttini çək. Tez-tez əsma ucadan. Bu səsi? Sait. Ə səsi isə sait. Aferin. Aferin sənə Əsma. Məhəmməd, indi isə ikinci heycamızı sən tamamla. Aha, yazdığın sözü oxu. Nə oldu? Şuşa. Aha, şuşa. Götür markerləri, Sait və Samitləri bizə izah edərək altından xətt çək. Ş hərfi Samit. Ş səsi Samit səsdir. U Sait. Aha. A Sait. Aha. Ş Samit. Aferin sənə Məhəmməd. Keç yerinə. Nihat buyur sən. Üçüncü heyecanı bizə tamamla. Yazdığını oxu, Nihat. Nə oldu söz? Tutu. Tutu. Aferin sənə. Sən də bizə izah et. T Samit səsdir. U Sait səsdir. T Samit səsdir. O, Sait səsdir. Aferin sənə, Nihal. Bit yerinə. Uşaqlar, indi isə riyaziyyatdan qısa sorğu sual edəcəm sizi. Hazırsınız? Bəli. Başlayaq. Toplamanın komponentləri hansılardır? Toplamanın. Toplananların yerini dəyişdikdə nə baş verir? Cəm dəyişdik. 3 üstə gəl 5. Neçə idir? 3 üstə gəl 5, 8. 8. Bəs 5 üstə gəl 3? 8. Toplanan yerin dəyişdik. Cəm dəyişdi? Hey. Aha, aferin. Uşaqlar, 5 tək ədəddir yoxsa cüt? Tək. 5-dən sonra gələn tək ədəd? 7. 7. 7 ilə 9-un arasında yerləşən ədəd? 8. 8 təkdir cüt? Cüt. 8-dən əvvəl gələn cüt ədəd? 6. 6. 6-nın sağ qonşusu? 7. 7-dən əvvəl gələn cüt ədəd? 6. 6 ilə 8-in arasında yerləşən ədəd? 7. 7. 7-dən sonra gələn ikinci cüt ədəd? 10. Aferin Nihat. Supersən. Uşaqlar, deyin görüm. 5 ilə 3-ün cəmi neçə idir? 8. 9 ilə 4-ün fərqi? 5. 2-nin 2 qatı? 4. Məhəmməd, 3-ün 2 qatı? 3-ün 2 qatı 6. 6. 5-in 2 qatı? 10. 4-ün 2 qatı? 8. Aferin uşaqlar. Uşaqlar, birinci toplananımız məlum deyil. İkinci toplanan 3-ün sağ qonşusudur. Cəmimiz 7-dən sonra gələn tək ədəddir. Məhəmməd, cəmimiz 7-dən sonra gələn tək ədəddir. 7-dən sonra neçə gəlir? Tək ədəd. Aha, səhvimizi silək düzəldək.
Birinci toplananımızı tapa. Məhçul toplananı tapmaq üçün nə edirik? Cəmdən. Cəmdən mənim toplananı çıxıram. Afərin. Tap cavabımızı. Afərin uşaqlar. İndi yazırıq. Azalan 5-in 2 qatı. 5-in 2 qatı. Azalan dedik. Məhəmmət nə yazacaq? Hansı əməl qoyuruq? Çıxılan məlum deyil. Çıxılan məlum deyil. Fərqimiz isə fərqimiz 2-nin 2 qatıdır. Bərabər qoyuruq Məhəmməd əvvəlcə. İkinin iki qatı Məhəmməd. Çıxılanı tap. Tapdım. Aferin uşaqlar. Yazırıq. Azalan məlum deyil. Azalan məlum deyil. Çıxılan isə azalan məlum deyil. Çıxılan 5 ilə 7-nin arasında yerləşən ədəddir. Beş ilə 7-nin arasında yerləşən ədəd Məhəmməd. 6. Yaz. Fərq isə 1-dən sonra gələn tək ədəddir. 3. Bərabər qoyuruq. Azalanı tapa. Azalanı tapa rəsmə. Azalanı tapmaq üçün nə edirik? Çıxılan gəldi. Sağ ol. Fərqimiz neçədir? 3. Çıxılan neçədir? 6. Üzərinə gəl, cavabı yaz. Afərin sizə uşaqlar. Nihat 5-in 2 qatı? 10. Əsmə 10 tək ədəddir, cüt ədəddir. 10-dan əvvəl gələn ədəd Məhəmməd. 9. 9 təkdir cüt. Tək. Nihat, 3-ün 2 qatı? 6. 6-nın sağ qonşusu? 7. Afərin. 7 ilə 9-un arasında yerləşən ədəd? 8. 8 təkdir cüt, Nihat. Cüt. Aha. Uşaqlar, indi sizə başqa sual verirəm. Həyətdə 2 toyuq, 1 pişik var. Cəmi neçə ayaq var? 8. 8. Həyətdə 2 inək, 1 ördək var. Cəmi neçə ayaq var? 10. 10. Afərin. Həyətdə 1 maşın, 2 velosiped var. Cəmi neçə təkər var? 8 təkər var.